Noyabrın 20-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri cəlb olunub. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik, birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər müşavirəyə video bağlantı vasitəsilə qoşulublar. Əvvəlcə Azərbaycan-Ermənistan dövlət sərhəddində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatın qarşısını alarkən şəhid olan hərbi qulluqçuların xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Müşavirədə dövlət sərhəddi və Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi ərazilərdə mövcud vəziyyət, xüsusilə dövlət sərhəddinin Kəlbəcər və Laçın sahələrində qarşı tərəfin təxribatları nəticəsində baş verən döyüşlər təhlil edilib. Qeyd olunub ki, son günlər dövlət sərhəddində gedən döyüş əməliyyatları ilə bağlı bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyri-rəsmi foto və video materialların paylaşılması Müdafiə Nazirliyinin rəhbərliyinin ciddi narahatlığına səbəb olub. Azərbaycan ordusunun komandanlığı tərəfindən həyata keçirilən tədbirlər nəticəsində məxfilik rejimini kobud şəkildə pozaraq bu kimi paylaşımları edən bir qrup hərbi qulluqçu müəyyən olunub. Həmin hərbi qulluqçuların ordu sıralarından təxris edilməsi barədə qərar qəbul olunub. Onların törətdiyi əməllərə hüquqi qiymətin verilməsi üçün toplanılan materiallar hüquq mühafizə orqanlarına göndərilib. Qoşunların döyüş qabiliyyətinin daim yüksək səviyyədə saxlanılması, şəxsiyyətin ayıq-sayıqlığının artırılması, təhlükəsizlik qaydalarına riayət edilməsi, həmçinin döyüş hazırlığı planlarının dəqiqləşdirilməsi barədə göstərişlər verib.